Ölkənin ən böyük su anbarlarından olan Şəmkir və Yenikənd su anbarlarına ümumilikdə 200 min çəki kimi balıq körpəsi buraxılıb. Azərbaycan televiziyası olaraq məhz buradan tutduğumuz bu balıqları məhz Yenikənd su anbarına buraxılmasını təmin edirik ki, bu da gələcək nəsillərinə öz tövbəsini verəcək. Respublikanın müxtəlif balıq artırma zavodlarında yetişdirilən balıq körpələri təbii və süni su hövzələrinə buraxılmasında məqsəd mövcud bioresursları qoruyub saxlamaq, balıq populyasiyasını artırmaqdır. Proses davamlı olaraq həyata keçiriləcək. İl ərzində biz nərə kimi balıqların körpələrini də buraxmışıq, 650 min ədəd və 45 min ədəd qızıl balıq körpələrini buraxmışıq Xəzər dənizinə. Bu tədbirlər ümumiyyətlə təbii ehtiyatların artırılmasına, bərpasına yönəldilib və Respublikamızın müxtəlif rayonlarında, o cümlədən də Qarabağ və Şərqi Zəngəzur rayonunda da biz bu tədbirləri həyata keçiririk. Aksiyada Şəmkirli məktəblilər də iştirak edib. Təşkilatçılar bununla uşaqlarda təbiətə sevgi aşılamaq, eyni zamanda bioresursların qorunmasında təbliğat işini gücləndirməkdir. Elə buna görə də məktəblilərə balıq növləri və onların populyasiyası ilə bağlı ətraflı məlumat verilib. Ümumilikdə ölkə ərazisindəki müxtəlif su hövzələrinə buraxmaq üçün 3 milyon 600 min çəki kimi balıq körpələri yetişdirilib. Artıq onların bir hissəsi su hövzələrinə buraxılıb. Xalid Qurbanlı, Fuad Quliyev, Rövşən İlyasov, ATV Xəbər.